Əgər ki yıxılsam, xınar göstərin. Mən ona söykənib arana baxım. Gözlərim görməsə, göy gölü verin. Mən onu gözüylə cəhana baxım. Hər yerdə həmişə sensən gümanım. Canım, gözüm mənim, Azərbaycanım. yanı məmləkətinin gözüylə görməyi bacaran bu torpaq üçün ürəyi xınar yarpağı kimi əsən ilhamı dəniz kimi çağlayan vətənoğlu el təəssübkeşi söz heyranı unudulmaz xalq şairi Nəbi Xəsridən səhifə açacağıq söz dünyamızın bu sayında əziz dinləyicilər ölmək istəmirəm həkim ayək Dözərəm ağrıya, götür, doğra, kəs. Nə qədər əzab ver mənə, ver çəkim. Mən oğul toyunda oynamayım bəs. Ölmək istəmirəm, həkim. Ay həkim. Bağdad zulğüldən dəstə tutmayım. Qumru nəğməsini kim dinləsin, kim? Ərim yola çıxır, bəs su atmayım. Ölmək istəmirəm, həkim. Ay həkim. Çüb meynələrdə quru yarpaqlar. Vaxtdır. Gedib gələk mən Reyhan həkim. Ərikle isanına boyanıb bağlar. Ölmək istəmirəm həkim, ay həkim. Bahar küləyi tək bir də əsmiyim. Evdə körpə səsi. Xoş mubarakim. Nəvəm əskər getsin, qurban kəsmiyim. Ölmək istəmirəm. Həkim. Ay həkim. © bf 60 ildən artıq ədəbiyyata xidmət edən şairin əsərləri mərsud ailəsinin genişliyi və rəngarəngliyi ilə sevilir. İnsanın mənəvi aləmini, düşüncə və axtarışlarını yüksək bədiiiliklə əks etdirən və bəşərliliklə milliliyi üzbü şəkildə birləşdirən Nəbi Xəzri poeziyası dünya, insan və təbiət haqqında fəlsəfi məzmunu, yüksək humanizmi, böyük vətəndaşlıq qəyyəti və milli qələciyə sayəsində geniş oxucu kütləsinin rəğbətini qazanıb Bayram Qurbanov ədəbiyyatçısınasın. Mən çox arayladım. Nə yer eşitdin? Töküldü ağacdan səs yarpaq yarpaq. Sən məni göyllərə tapşırıb getdin. Mən səni torpağa tapşırırdım ancaq. Torpağa göz dəyər. Yansın üzərrig. Nədən xəzəlləşdi ümid şəməni? Torpaqda biz yenə görüşəcəyik. Bəs niyə göylərə tapşırdın məni? küləyi əsəl sərin-sərin. Tökül bahar yağışları, yanaqlarda yaş izləri parlıyır nə vaxtdan bəri. Yaşlar axıb ünvanlaşır. Töküldikcə göz yaşları Günmənlar da şoranlaşır. Həyat bilir ölüm nədir. Ölüm gəlir öz günündə. Duzlu yara ürəkdədir. Duzlu sellər yer üzündə. Var mı yaşlardan boğulan? Sil heç kəsə məlum deyil. İnsan deyil hər doğulan. Hər öləndə mərhum deyil. Nəbi Xəsri 1924-cü il dekabrın 10-nda Bakının Xırdalan şəhərində anadan olub. Azərbaycan Dövlət Universitetinin Filologiya fakültəsini bitirib. Maksim Gorki adına Ədəbiyyat İnstitutunda təhsilini davam etdirib. Bir sıra ədəbi orqanlarda müxtəlif vəzifələrdə çalışıb. Uzun müddət Azərbaycanın xarici ölkələrlə dostluq və mədəni əlaqələr cəmiyyəti rəyəsət heyətinin sədri olub. Ən yüksək dövlət təltiflərinə layiq görülmüş 1992-ci ildən Azərbaycan Dünyası Beynəlxalq Əlaqələr Mərkəzi adı altında fəaliyyət göstərən həmin təşkilatın prezidenti seçilib. Nəbi Xəsri 2007-ci il yanvarın 15-də vəfat edib və Fəxri Xiyabanda dəfn olunub. Neçə tapdıbdı düzləri keşdik. Al qızın lalələri. Hayf değildi. Bəzən küsüşdük də, heç nə yox istə. Gözdə saf gilələr. Hayf değildi. Vayla səsi gəldi. Tək ala çıxdan. Oropa göndərdi ki biz yaxşılıqdan. Biz Necə tez endik salqaylıqdan. Əlçatan zirvələr. Hayıf değildi. Gözüm qaldı elin çalçağrında. Sanki tək yarandın etibarımda. Cəhanın dolanbaç ağcığırında ayrılan kölgələr hayıf değildi. Doğulduğun yerlər nə qədər əsiz. Necə də isti idi kiçik dayı mis yarpağından dolma pişirdiyimiz yam yaşıl çökələr həyf değildi uzaq səfərləri xəta bilmədik fəqət hər səfəri sadə bilmədik ha getdik səninlə çata bilmədik sehrli ölkələr həyf değildi Nebi Xəsivin şeirləri ağacların yarpaqlarından, havadan, buluddan canlı şəkildə gəlir. Yeqor İsayev, rus şairi. Nəbi Xəlsrinin öz poetik aləmi, məjaslar, bənzətmələr, vədi ifadələr aləmi var. Bu aləmi o özü yaradıb və ona sadiqdir. Bu poetik aləm çox zəngin mənəvi aləmin gözəl bir inkişaf formasıdır. Şairin mənəvi dünyasını mən 4 kəlmə ilə ifadə edərdim. Ucalıq, genişlik, təmizlik, Gözəllik. Nəbi şeirimizə dağların vüqarını, zirvələrin ucalığını, dənizlərin genişliyini, barın, qarın, çiçəklərin, insan qəlbinin sevgisini, insani inamın gözəlliyini gətirib. Məmməd Arif Akademik. Qızım gülümsərəm Cahanı gürüşlə oyadırıq biz. Qalır gürüşlər də dünya üzündə. Təzədən həyata qaydırıq biz. Övlad gözlərinin təbəssümündə. Elə ki açılıb gül də, çiçək də, güllər çəmənlərin zənnəti olub. Ürəkdən gülmək də, gülümsəmək də böyük ürəklərin qisməti olur. Təbiyyət insana insan deyəndə insanı zəriflik şöhrətləndirib. Joconda bir dəfə gülümsəyəndə bütün əsrləri heyrätləndirib. Bəyaz qəğaylar verir səssəsə. Dənizdə gümüşdən, göydə gümüşdən. Günəş gülümsəsin, sən də gülümsəsən, göyüm ısınsın iki gülüşdən. Mən neməli cari baharım, yazım, şadlıq urəmdə aşıb-daşanda, bəzən elə olub mən için, için, dostun yanında ağlamışam da. Sevinci yaşlarlaşıb demişəm. Mən dərt də görmüşəm dünyada, qızım, dərdimi düşmənə göstərməmək için boğub göz yaşımı, gülümsəmişəm. Qürbət ölkələrdə həsrət duyanda, kipikdə şehim də olub təbəssüm düşmənə ən dərin nifrət bu anda mənim zərehim də olub təbəssüm ömür yollarından keç özün kimi sözümü sözünlə apar ayzım mənim səsdənməmiş gülüşlərimi səbəhə özünlə apar ayzım tellərin qızılı şəfəqlər olsun mənim tər sabahım gül səhərimsən talein adına koy benzer olsun gülüm gülüşüm sen gülümserimsin bəzi tə münasibətdə şairlər müəllimlərdən daha çox iş görə bilərdilər. Çünki burada biliklə yanaşı həyəcan lazımdır, ehtiras lazımdır. Və fikrimcə Nəbi Xəsri də təbiəti necə sevməyin dərslərini öyrətdi bizə. Əslində onun poeziyasında insan, təbiət, sevgi vəhdət halındadır. Vaqif Yusifli, ədəbiyyatşünas Kimsəsiz bir ada istəyirəm mən. Həyatdan möcüzə gözləyirəm mən. Kimsəsiz bir ada istəyirəm mən. Dərisi yam-yaşıl, dağı yam-yaşıl. Öyrənim dilini, torpağım, daşım. Onsuz da hər addım ağır bəladır. Orda dağ bilmərəm, qaya bilmərəm. Axı yer kürrəsi özü adadır. Mən onu kimsəsiz qoya bilmərəm. Sirini pıçıldar göyotlar mene. Kuşun bir dili var, sözü bellidir. Niye insanoğlu iki dillidir? Üstümde heybetli, kanat çalsa da, Bayguşla dinerem, ağram aram mən. İnsanla dil tapmak çetin olsa da, Orada ilanla da dil taparam mən. Özüm oxuyaram, özüm oynaram, Özümü ne kadar hoş bak sanaram. Birden şehir yazdım. Kime gerekti? bəlkə səhər bülbül dinləyəcəkdi birdən kimsə görsə aman xudaya digər dəli gəlib bizim adaya şair yaşasa da öz aləmində məğer dəli azdır söz aləmində qoy ağlı itirim azadlıq tapım bəlkə xoşbəxtliyə açıldı qapım şeir var kitab var deməyi varıq biz hərəmiz bir cürə günahkarıq biz Bu onsuz deryada coxsun dalğalar beş gün azadlığa ixtiyarım var fəqət görünməsin bir kabus kimi ufuqdan tələsən xilascar gəmi zilehli qayalar evimdir mənim dağlara sədaqət sevgimdir mənim vurduqca özünü ümmana açaya birdən bir ilahə çıxsa qarşıya dünya ilahəsi uşdu yuxutək ada ilahəsi nəyimə gələcək Nəbi Xəsri son dərəcə duyğulu bir şair idi. O təbiətə, kainata heyranlığını şeirə köçürürdü. Yorulanda dənizə, sonsuz səmaya baxırdı. Mavi səmanın änginliklərinə daldıqca şairin yorğunluğu azalır, göylərdən qəlbinə xoş duyğular ələnirdi. Dənizdən aldığı səfər ona ikiqat rahatlıq gətirirdi. Rahatlıqlar içində şairin ruhu dincəlirdi. Yenidən torpağa, insana qayıdırdı və hiss edirdi ki, qələm onu çağırır. Salieri sağdır mı? Dahilər ucaldıb eşqi, sənəti. Qalsa da ardında sərt zamanların. Bu günün özündə Salieri gördüm. Sanc yağdı birdən qar narınların. Beyaz boran örtdü lal təbiəti. Ağ qarda qapqara xal yer gördüm. Özgə şöhrətinə qısqananların dildə gəzdirdiyi balı, şərbəti, əldə gəzdirdiyi zəhəri gördüm. Kimin sə şöhrəti günəri oldu. Kiminsə hünəri zəhəri oldu. Düşündüm, yel əsib gül çiçək solu Düşündüm bu nadir, bu ha cinayət. Bilmədim nə üçün qoşadı oğlu. Şərəfsiz şöhrətlə, şərəfli şöhret. Şairin bəs velədi sevgilərdə dəniz coşğunluğu, şinar uzunömürlüyü, səma aydınlığı var. Bu məhəbbətin səsi pıçıldılıdır, ürəyə yatandır. Sevgililər bir-birini duyabilirlər. Belə sevgilərin əhd bəymanı sonsuz üfüqlərin ənginliyində bağlanır. Günəş, ay, ulduz şahidlik edir onlara. Bu eşq o qədər saf, şəffaftır ki, heç bir təmizliklə müqayisə oluna bilməz. Belə qismətin sahibləri Tanrının xoş saatlarında dünyaya gələnlərdir.